Bugün hamı öz ortağıyla deyip dağılır Rəşadla qalan Ruslan qalıb necə olacaq hamı nigaran qalıb baxma durur Ruslan özündən deyir qafiyanın sahibi Pinhan qalıb çətin məynə döyüşərsən Rəşad düşüb qılıncın yerə qalxan qalıb baxma indi ortaq olun məynə 5-6 il qapımda axran qalıb baxman deyil səninlə qardaş olmuşam düz deyinə səndə ki vicdan qalıb qardaşlıq da indi pul üstündədir kəndə qardaş olmağa imkan qalıb pula görə dostlarını uzaq saxlamaz hələ də damarımızda təmiz qan qalıb şirənmişə şirdi mənim qardaşım doğuşan elə həmişə doğuşan qalıb Şirənmiş əşirdi deyən qardaşım Görər yazı vəziyyətə aslan qalıb Bu aslanı indi tanımamışsan sən O hansı meydanda yarımcan qalıb Şirdiyən oğlan gedəcək həyatda Bu fani dünyada Süleyman qalıb Həyata qalsa çoxdan həyat yox idi Bir-iki nəfərin üzünə bu dövrən qalıb Bir maşın almışam qeybət edirlər Sabah deyəcəklər ki şeytan qalıb Olacaq ki bir daha maşından sənə Ev və ölümdən ayetin ban qalıb Mən ölərəm bunlara sənət vermərəm Xaraba qoyublar bağı bağban qalıb O qədər sağalmışam sözün xəstisi Polkada 3-4 dənə dərman qalıb Sən öz Rəşaddan mədət ummaram mən O boydana xavri qüzüb han qalıb Allah bari qalarım evini dağıtsın İndi hansı mələdə səhman qalıb Tatını çıxardan balasından çəkər Günə gör ondan nesə oğlan qalıb Aydın vüqar gün şuma oğlan gedib Yanında gül qoymağa güldən qalıb Dağ kimi qardaşlar itirmişik biz Seçmədiyimiz əsrət izran qalıb Neçə illər Amerikada olsa da Müsəlman hər yerdə müsəlman qalıb Dünyanın hər yerində olsa Rəşad Yadda yasamal kimi ünvan qalıb Rəşad elə bir meyxana dəryasıdır Biraz dalğalansa gəmin yan qalıb 50 dalga qorxuda bilməz məni Üzmədiyim gör dəniz oşyan qalıb Dünən səndən 110 manat almışam 20 verdim yerə 90 qalıb Kütöv alıb xırda-xırda verirsən Ruslan olsun it kimi peşman qalıb Heç sən aldığımı üzmə vırmıram Külbaşı o vaxtdan iki şirvan qalıb Çoğur milli pulla qaytarım pulu İndi nə şirvanla o dövran qalıb Dost dost üçün üç gecə yol yedərdi İndi ünsiyyət çərəzəkran qalıb